Şirvan şehri, Batişi, Vitalya, Vladimir. Sana fesilem de. Ünvanı sosyal yardıma sənət göndermiştim. Təsdiq olunması, qəbul olunması. Ama yanvarın 7-sindən mən girinciliyiblər. 7-sindən. Bu uşaqlar hamısı sağdı görürsünüz. Vəssalam. İndi danışım söz baxın. Gör mənim başıma nə oyunu açırlar. Cənab prezident. Ay 7 yanvarın 7-sinə sənət vurmuşam. Ünvanı sosyal yardıma. Bir bahane ilə sənət rəqəmi dəyişdirməklə mənə intina gəldi ki, pulu az vurursan. Başa düşdüm. Həzən 24-də sənət vurmuşam. Yanvarın 24-də. İndi sənət gəlib ki, fakt mənə əlmə sənət gəlib ki, biz vəfat eləmişik. Mənim uşaqlarım da, mən də ölmüşəm. Gör nə qədər bunlar, nə qədər bunlar. Özləri günüz vəziyyətə qoyurlar. Cənab prezident. Biz kimə müraciət edək? Elektronlu dilə elektronlu. Elektron sənət göndərib bizə baba sənətlər gəlir ki, bab dahana. Vəfat eləmişik. Mən hardan vəfat eləmişəm? Harda vəfat eləmişik? Mənim ballarımı görürsünüz, mən özümü görürsünüz, sağ ol. Ölməmişik. Amma bütün intina gəlir ki, mənə buna görə intina gəlir. Bütün ailə üzvləri rəhmətə gedib. Vəfat eləyir. Sizdən böyük dərəcə xahiş edirəm. Bunu kim bilir, bunu kim yaradanları xahiş edirəm, cəzasını verərsiniz. Təkcə mən deyirəm, xalqda hər hamıya çoxsuna gəlir elə şey. Ölməyə ölmə bizi öldürürlər. Sizdən böyük dərəcə xahiş edirəm. Bunu dəqiq yazılıb, indi onu biləsiniz burada nə yazılıb. Çəkilin burada fikirlər. Burada nə yazılır? Ünvanlı sosial yardım alması. Okay. Ünvanlı sosial yardım alması üçün müraciətdən imtina edilməsi dair bildiriş. Bakıya vətəranı Kərim qızı. Birinci, ailə üzvü vəfat edib. İkinci, ailə üzvü vəfat edib. Üçüncü, ailə üzvü vəfat edib. Dördüncü, ailə üzvü vəfat edib. Beşinci, ailə üzvü vəfat edib. Altıncı, ailə üzvü vəfat edib. 7-ci ailə üzvü vəfat edib, 8-ci ailə üzvü vəfat edib, 9-cu ailə üzvü vəfat edib. Bu nə biabırçılıqdır? Bu nə biabırçılıqdır? Çox biabırçılıqdır, cənab prezident, biabırçılıqdır bu. Gör nəyinə cəmatı, cənab prezident, bizi aladın bunlar. Cənab prezident, sizi aladırlar buna görə, babı sizi. Umanlı sosial yardım sizi aladır, bizi aladın mı? Birinci adamın başını aladırlar. İnvalidlərin pulu elə kəsirlər, bir çox sayılı uşaqların pulu belə kəsirlər. Atla qoyurlar ki, ölüb, vəfat olub, narıb, nənə irəli süsün. Yanvardan bəri məzulüm verirlər, yanvar ayından bəri. Nənə o pulu ala bilmir. Sizdən bir özləriniz xahiş edirəm ki, bizə köməkli göstərəsiniz.